Salam, Vaxt ATV qərərgahında. Dünyanın gündəmi dəyişməyib. Böyük və kiçik dövlətlər koronavirusla mübarizədədir. Amerika Birləşmiş Ştatlarında son sutka ərzində ölənlərin sayında kəskin artım olub. John Hopkins Universiteti açıqlayıb ki, Birləşmiş Ştatlarda bir gün ərzində 2751 nəfər virusun qurbanı olub. Ölkədə ölənlərin sayı artıq 45 minə çatıb. Birləşmiş Ştatlarda koronavirusa yoluxanların sayı 820 min nəfəri ötüb. Amerika koronavirusa yoluxanların sayı və ölümlərin statistikası üzrə liderdir. Bu arada Amerika Birləşmiş Ştatlarının Missouri ştatının baş prokuroru Eric Schmidt koronavirusla bağlı Çinə qarşı iddia irəli sürüldüyünü bildirib. İddiada deyilir ki, Çin epidemiyanı gizlətdiyinə görə məsuliyyət daşımalıdır. Çünki ölümə, iqtisadi sarsıntılara və insan əzablarına səbəb olan koronavirus Birləşmiş Ştatlara və dünya dövlətlərinə bərpa olunmayan zərər vurub. İqtisadi aktivliyin kəskin azalması ilə üz-üzə qalan Amerika vətəndaşlarının iş yerlərini qorumaq üçün Trump dünən immiqrasiyanın dayandırılacağını Twitter səhifəsində açıqlamışdı. Artıq bugün Amerika mətbuatı tezliklə xarici vətəndaşlara Amerikada daimi yaşayış icazəsi sayılan green kartların verilməsinin dayandırılacağını yazıb. Bloomberg nəşrinin yazdığına görə bu sənədlərin sahibləri minimum 90 gün ərzində Amerika Birləşmiş Ştatlarına gəlmə imkanından məhrum ediləcək. Qida sənayesi və tibb sahəsində çalışanlar üçün istisnalar nəzərdə tutulur. Amerika Birləşmiş Ştatlarında yaşayan iş vizalarının sahibləri də ölkədə Amerikalılarının iş yerlərini əllərindən almadıqlarını sübut etməlidirlər. Bu arada Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi koronavirusun ikinci dalğasının birincisindən daha çox ölümcül ola biləcəyini açıqlayıb. Mərkəzin direktoru Robert Redfield növbəti qış aylarının əvvəlki aylara nisbətən daha çətin olacağını deyib, o bildirib ki, ikinci dalğanın qrip mövsümünə təsadüf etməsi mümkündür. Redfield eyni dövrdə iki respirator xəstəliklə qarşılaşmağın səhiyyə sisteminə kəskin ziyan vuracağını da qeyd edib. Ən pis ssenariyə hazırlaşmalıyıq, səlahiyyətlilər komendant saatını ləğv etdikdən sonra sosial məsafənin və əl yumanın vacibliyini bir daha xatırlatmalıdırlar deyə vurğulayıb. Dünyanın digər ölkələrində və Azərbaycandakı vəziyyətə qonaqlarımızla nəzər salacağıq. Qonaqlarımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdürü həkimimiz Nabil Seyidov və İqtisadiyyat Nazirliyinin şöbə müdürü Hüseyn Hüseynovdur. Xoş gəlmişsiniz, xoş gördük. Qonaqlara aid suallarınızı 434-09-13 nömrəli qaynar xəttimizə zəng edərək və ya 070-285-06-02 WhatsApp nömrəmizə atv.qərargah Instagram səhifəmizə yazaraq bildirə bilərsiniz. Qərargahda müzakirə edəcəyimiz mövzuların anonsuna baxaq. Sahibkarlara maliyyə dəstəyinin göstərilməsi ilə bağlı müraciət qaydaları və vəsaitlərin köçürülməsi mexanizmlərinə nələr daxildir? Ölkəmizdə bu həftə karantin rejimindən çıxış planı hazırlanacaq. Plana nələr daxil edilə bilər? Fermerlərin nəzərinə kənd təsərrüfatı üçün güzəşli kreditləri necə almaq olar? Belə, Nabil Həkim, bir daha xoş gördük və ilk olaraq elə sizinlə dünyanın Azərbaycanın mənzərəsinə nəzər salaq və özünüz də eşitdiniz ki, Amerikanın bir bəyanatı olmuşdu ki, artıq biz ikinci dalğaya hazır olmalıyıq. İstəyirəm, buna münasibətinizi bildirəsiniz. Bəli, ilk növbədə qeyd edim ki, Azərbaycanda bildiyiniz kimi dünən yeni 44 koronavirus yoluxma faktı qeydə alınıbdır və təəssüflə qeyd etmək lazımdır ki, bir nəfər də vəfat edibdir və bugünə olan statistikaya görə 20 vətəndaşımız koronavirus pandemiyası dövründə COVID-19 xəstəliyindən dünyasını dəyişibdir. Hal-hazırda Azərbaycanda 1480 nəfər virusa yoluxan şəxs var və olub daha doğrusu. Onların əlbəttə ki, sağalanları 865 nəfərdir və hal-hazırda 595 nəfər öz müalicələrini müvafiq tibb müəssisələrində davam etdirirlər. Qeyd etdiyim ki, bunların böyük əksəriyyəti adi simptomatik müalicə alır. Yalnız təxminən 30-40 nəfər daha ciddi oksigen terapiyası və digər dərmanlara ehtiyacı duyurlar. Dünyaya gəldikdə isə onu qeyd edim ki, Amerikada Amerika liderliyi təəssüf ki, saxlayır. Koronavirus yoluxanların sayı orada artıq 820 min nəfərə, yəni 1 milyona yaxınlaşır.
Və dünən Amerika üçün digər bir xoşa gəlməz bir hadisə baş veribdir ki, yenə ölənlərin sayı gün ərzində 2800-dən çox olubdur. Və təəssüflə yenə də qeyd etmək lazımdır ki, Avropada İspanya, İtaliya, Fransa kimi ölkələr də hələ tam pandemiyanın demək olmaz ki, tam platoya çatıblar. Çünki hər bir ölkədə hər gün 3000, 4000 yeni yoluxma halı qeydə alınır. Baxmayaraq ki, hələ karantin tədbirləri ciddi tətbiq olunur. Müəyyən yumşaldılmalar həmin ölkələr aparıblar. Daha çox İtaliya ilə İspanya, Fransa daha sərt hələ mövqeydədir və karantini uzadır. Eyni ilə də İsveç ilə Danimarka, hansılar ki, Danimarka bu yaxınlarda ümumiyyətlə karantin tədbirlərini tam aradan götürdü və hətta məktəblər də aşağı siniflər üçün açıldı, bağçalar. Amma İsveç ümumiyyətlə karantini rəsmi olaraq tətbiq etməyibdir. Sadəcə olaraq öz vətəndaşlarına deyib ki, özünüzü qoruyun, sosial məsafəyə riayət edin, çalışın, evdə qalın. Və buna baxmayaraq, hər iki ölkədə təəssüf ki, 300-500 yeni koronavirusa yoluxmalı qeyd alınır və ölüm halları gündəlik qeydə alınmaqdadır. Yəni, bu da bir daha onların bu seçdikləri strategiyanın tam da yaxşı olmadığını göstərir və bu CDC-nin direktorunun da səsləndirdiyi məsələlər onunla bağlıdır ki, koronavirusa, dünən də bu haqda biz dedik, Azərbaycanın və Azərbaycan kimi yoluxmanı stabilləşdirən və yaxud stabilləşdirmə yolunda olan ölkələr sadəcə olaraq taktik qələbə əldə ediblər. Yəni, bu tam müharibədə qələbə demək deyil. Taktiki qələbədir. Bu, bizə imkan verir ki, rahat nəfəs alaq, fikirləşək, düşünək, növbəti mərhələlərdə nə etməliyik. Və Amerikadan fərqli olaraq Azərbaycan, misal üçün, hal-hazırda o stabil bir durumdadır. Bizdə yoluxma halları çox azdır və səhiyyə sistemimiz, sosial, iqtisadiyyat və müvafiq dövlət qurumları hal-hazırda düşünür ki, necə hazırlaşaq, əgər birdən yenə artım olarsa, nəyə görə? Bir neçə risk var. Birincisi, dünya və ölkələr illərlə qapalı sərhədlərdə yaşaya bilməyəcək. Yəni, qlobal ticarət var, qlobal münasibətlər var, çox ağır məsələdir. Yaşaya bilər, amma böyük, çox baha başa gələ bilər dünya ölkələrinə və insanlara. Və Dünya Səhiyyə Təşkilatı da deyir ki, ən çox əziyyət çəkən məhz inkişafda olan ölkələr olacaq. O cümlədən Azərbaycan kimi ölkələr. Digər bir məsələ, biz bu yaxınlarda bilirsiniz ki, evə qayıt kampaniyasına dövlət start verdi və Azərbaycandan kənarda qalmış soydaşlarımız, vətəndaşlarımız, hansılar ki, koronavirus pandemiyasına görə dönə bilməyib, indi evə dönəcəklər. Bəli, karantinə alınacaqlar, bəli, yoxlanılacaqlar, amma bu özü də riskdir. Çünki məhz onlarda da koronavirusa yoluxma ehtimalı var. Asimptomatik və yaxud simptomatik. Elə. Və bunun da nəticəsində biz artımı rəqəmlərdə görəcəyik. Və əlbəttə ki, karantin dövründə lazım olacaqsa, müəyyənləşdiriləcəksə, müalicə olunacaqlar, olmayacaqsa, 14 gün karantin, 2 dəfə nəticə testlərdən mənfi çıxarsa, evlərinə buraxacaqlar. Yəni, burada nəzarət tətbiq olunacaq. Digər bir, üçüncü bir məsələ onunla bağlıdır ki, bunu əvvəl də demişdik, koronavirusla yanaşı dünyanın bir çox ölkələrində müəyyən faiz insanlarda həm qrip, həm adenovirus, həm respirator sinsidial virus və digər viruslar mövsümü qrip, mövsümü deməli, soyuq dəymə viruslar aşkar olunmuşdur. Və bəzi mütəxəssislər deyir ki, həmin adamlarda koronavirus daha ağır keçir. Çünki iki qat təsirdir. Və cənab deməli, Redfield'in dediyi məsələ onunla bağlıdır ki, biz oktyabrda adətən qrip sezonu başlayır, qrip fəsli. Və Azərbaycan düzdür, bir qədər gec başlayır. Çünki Rusiyadan fərqli olaraq, misal üçün, bizdə iqlim daha mülayim, daha istidir. Amma bizdə də adətən noyabrdan artıq başlayır bu mövsümü griplər, soyuq dəymələr. Və həmin dövrdə koronavirusla yanaşı bu qripin və soyuq dəymə hallarının artması səhiyyə sistemini çöktürə bilər. Çünki biz bunu ölkələrdə müşahidə edirik, baxmayaraq ki, aprel ayıdır, reanimasiyada, palatalarda çarpaylar yoxdur, çatışmır.
genişlenir xəstəxana şəbəkəsi, yeni xəstəxanalar tikilir, çünki yer çatmır. Bəli, ümumiyyətlə digər məkanlardan da istifadə edirlər. Hətta dünən idi bir xəbər oxudum ki, İngiltərədə böyük stadionlarından birini tamamilə artıq xəstəxanaya çevirməyə hazırdır. Manchesterdə, bəli, bəli, tamamilə doğru. Chicago'da bildiyiniz kimi 35 mindən çoxdur yoluxanların sayı və Chicago'nın ən son qubernatorun məlumatına görə reanimasiya çarpayların artıq 30%-ı yalnız COVID xəstələri üçündür. Hələ baxmayaraq ki, artırılıb palat çarpayların sayı və mexaniki ventilasiya aparatlarının sayı da artırıblar, təzələrini də alıblar. Üstəgəl Chicago'nın yox, dünyanın ən böyük avtosalonlarının o sərgilənmə yeri xəstəxana çevrilibdir, xəstəxanaya. Orada xəstəxana açılıbdır. Yəni bu nə qədər ciddi məsələni göstərir və bu o dövrə qədər davam edəcək ki, biz ya koronavirusa tam təsirə malik dərmanı kəşf etməyəcəyik və ya deməli bu koronavirusa qarşı effektiv peyvənd icadı olacaq. Yəni bu ikisindən biri və ideal variantda hər ikisi olması şərtdir ki, bütün dünyaya, dünya tam normaya qayıtsın. Amma əlbəttə ki, ölkələr cəhd edir ki, nəzarətli karantinin yumşaldılması, yəni sırf sadəcə hər şey tam qayıtsın, necə dekabrda, yanvarda idisə, bu mümkün deyil, çünki çox təhlükəlidir. Xüsusilə də hər birimizin ailəsində olan, yaşı 65-dən yuxarı olan adamlara və kiçik yaşlı uşaqlara. Bu çox təhlükəlidir və eyni zamanda bu dövrdə biz çalışmalıq və Amerikada indi ona görə bir planlarını hazırlayır ki, qışa necə hazırlıq eləsin? Amma bu o demək deyil ki, yayda koronavirus olmayacaq. Olmayacaq. Bu qəti o fikirə demək deyil. Çünki artıq tədqiqatlar göstərir ki, nə temperaturun çox soyuq, nə də ki, çox isti olması koronavirusa bir təsiri yoxdur. Səudi Arabistanda da var, Afrikada da var, bugün də aşkar olunur. Ya Singapurda var, Avstraliyada. Yəni bir şey yoxdur. Ona görə ən təsdiq olunmuş qorunma vasitəsi sosial məsafə, müvafiq maskalardan istifadə, əllərin gigiyenası və lazım olmadıqca çölə çıxmama. Və bunun üçün də dövlət müvafiq tədbirləri görür. Mən düşünürəm ki, elektron, virtual məkanda Azərbaycan vətəndaşları növbəti 6-9 ayda bəlkə daha çox vaxt keçirəcəklər və buna alışmalıdır. Həm cavan nəsil, həm yaşlı nəsil. Mənim prinsipcə subyektiv ola bilsin ki, fikrim bundan ibarətdir. Təşəkkür edirik, Nabil Həkim. Koronavirusun təsirinə məruz qalıb qalmamasından asılı olmayaraq bütün sahibkarlara güzəştlər nəzərdə tutulur. Bundan başqa sahibkarlara idxal sahəsində də vergi güzəştləri tətbiq ediləcək. Koronavirustan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən kiçik və orta sahibkarlar bu güzəştlərdən yararlana biləcək. Koronavirusla mübarizə çərçivəsində zəruri olan tibbi avadanlıqlar və tibbi aksesuarlar, bəzi ərzaq növləri uşaqlar üçün qida məhsullarının mütləqli olaraq əlavə dəyər vergisindən azad olunması nəzərdə tutulur. Bir videomuz var, izləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Pandemiyadan zərər çəkən sahibkarlıq fəaliyyəti növləri kimi biz aşağıdakıları misal göstərə bilərik. Bunlar ölkə ərazisində, istər şəhərlər arası, istər rayonlar arası sərnişin daşıma fəaliyyətini həyata keçirən subyektlər, yerləşdirmə vasitələri hesab olunan mehmanxana, otel, hostel kimi təsərrüfatlar. Bundan başqa ölkədə ictimai iaşə fəaliyyətini həyata keçirən sahibkarlıq subyektləri. Əyləncə, istirahət, kinoteatr, muzeylər, səhnə fəaliyyəti kimi bir sıra fəaliyyətlərin biz buna misal göstərə bilərik. Pandemiyadan zərər çəkən sahələr kimi həmçinin bütün növ tədris müəssisələri, o cümlədən məktəbə qədər tədris müəssisələri, uşaqların psixoloji və digər növ hazırlıq mərkəzləri də zərər çəkən sahələr kimi müəyyən edilmişdir. Qanun layihəsində pandemiyadan bilavasitə zərər çəkən sahələr üzrə, əmlak və torpaq vergiləri üzrə 2020-ci il üzrə tam vergi azad olması verilmiş, mənfəət vergisi üzrə isə 75%-lıq güzəşt müəyyən edilmişdir. Qeyd olunan azad olmalarla yanaşı, spesifik sahələr üzrə mövcud olan vergi rejimləri nəzərə alınmaqla xüsusi güzəştlər verilmişdir. Ölkə daxilində sərnişin daşıma fəaliyyətini həyata keçirən subyektlər,
Habelə ictimai yaşa fəaliyyətini həyata keçirən subyektlər üçün sadələşmiş verginin xüsusi rejimi mövcuddur. Həmin hüquqdan istifadə edən sahibkarlar üçün də sadələşmiş verginin dərəcəsi 50% azaldılmışdır. Pandemiyadan zərər çəkən sahələr və mikro sahibkarlıq subyektləri ilə yanaşı ölkədə fəaliyyət göstərən istənilən sahibkarlıq subyektinin pandemiyanın qarşısının alınması ilə bağlı həyata keçirdiyi profilaktik tədbirlərə, o cümlədən dezinfeksiya və təmizlik işlərinə çəkdiyi xərclərin də gəlirdən çıxılması, məhdudiyyət nəzərə alınmadan gəlirdən çıxılmasını müəyyən edən normalar vergi məcəlləsinə gətirilmişdir. Vergi məcəlləsinə edilən dəyişikliklərə biz bütövlükdə nəzər salsaq, sahibkarlıq subyektlərinin həm hesabatlılıq və cari bəyannamələrin verilməsi ilə bağlı öhdəlikləri təxirə salınmış, digər tərəfdən isə mövcud vergi dərəcələri bu ilin nəticələrinə görə aşağı salınmış, ötən ilin nəticələrinə görə isə vergilərin ödənilməsi müddətləri təxirə salınmışdır. Bəli, elə bu dəqiqə operativ qərargahın məlumatı açıqlandı. Ona görə istəyirəm ki, Nabil Həkim statistikanı səsləndirsin və biz güzəşlərlə bağlı dərhal sonra Hüseyin müəllimlə müzakirəyə başlayacaq. Buyurun. Bəli, qısaca olaraq dedim ki, indi elə məlumat gəldi. 38 nəfər yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıbdır. 42 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıblar. Və hal-hazırda 1518 nəfərdir Azərbaycanda bu dövr ərzində koronavirusa yoluxanların sayı. Lakin aktiv olaraq 591 nəfər hal-hazırda müalicələrini davam etdirir. Ağır vəziyyətdə olan xəstələrin sayı 14, orta ağır olanların isə sayı 21 nəfərdir. Və 108 mindən çox test aparılıbdır. Bu da çox gözəl göstəricidir əslində. Təşəkkür edirəm, Nabil Həkim. Hüseyin müəllim, güzəşlərlə bağlı bəzi məqamları səsləndi. Mən istəyirəm ki, sahibkarlara güzəşlərlə bağlı ümumi mənzərəni səsləndirəsiniz. Nələr nəzərdə tutulur? Sonra ayrı-ayrı sahələrlə bağlı bizim suallarımız olacaq. Çox sağ olun, Yaqut xanım. Çox aktual məsələ yenə də müzakirə olunur. Təbii ki, bilirsiniz ki, Nabil müəllim artıq yoluxmalarla bağlı müsbət tendensiyanı qeyd elədi. Çünki artıq sağalanların sayı müsbətdirsə, deməli, bizim sosial izolyasiya tədbirlərinin də artıq daha dar çərçivədə tətbiqinə müəyyən ümidlər yananır. Və bu səbəbdə də artıq sahibkarlıq fəaliyyəti və iqtisadi aktivliyin artırılması istiqamətində tədbirlərin görülməsini zərur edir. Təbii ki, artıq bilirsiniz ki, fevral ayının sonundan yoluxma faktı qeyd olunduqdan sonra martın ilk həftəsindən artıq tədbirlər görülməyə başladı və pandemiyadan zərər çəkən sahələrin artıq mart ayının ilkin həftəsindən başlayaraq tədbirlərin görülməsi üçün zəruri addımların atılmasına başlanıldı. Və təbii ki, bax, bu sosial izolyasiya tədbirləri müəyyən iqtisadi aktivliyin aşağı düşməsinə və iqtisadi daralmaya gətirib çıxarırdı ki, bu da müxtəlif sferalarda fəaliyyət göstərən sahibkarlıq subyektlərinin müəyyən risklərlə üzləşməsini qaçılmaz edirdi. Və bu tədbirlərin əlaqələndirilməsi üçün bilirsiniz ki, cənab prezident tərəfindən 19 mart tarixində pandemiyadan zərərlərinin minimallaşdırılması, ölkədə iqtisadi artımın stimullaşdırılması, məşğulluğa yarana biləcək risklərin aradan qaldırılması və makroiqtisadi mühitin qorunması istiqamətində tədbirlərin həyata keçirilməsi üçün sərəncam imzalandı və sərəncamın icrasının təmin olunması üçün tədbirlər planı təsdiq olundu və bu tədbirlər planında da 3 əsas blok nəzərdə tutulurdu. Bu bloklardan biri məhz iqtisadi artıma dəstək tədbirlərinin həyata keçirilməsi idi. Bu səbəbdə təbii ki, sahibkarlara müddətli, qısa və orta müddətli güzəşlərin tətbiqi ilə bağlı tədbirlərin əlaqələndirilməsi, eyni zamanda iqtisadi aktivliyin qorunması, investisiya aktivliyinin müsbət tendensiyasının saxlanılması, inflyasiyanın bir rəqəmli həddə saxlanılması, ikinci istiqamət sosial rifahın qorunması və məşğulluğa yarana biləcək risklərin aradan qaldırılması, üçüncü istiqamət isə makroiqtisadi sabitliyin qorunması istiqamətində orta və qısa və orta müddətli dövrdə tədbirlərin görülməsi ilə əlaqədar idi. Birinci istiqamət üzrə İqtisadiyyat Nazirliyi tərəfindən 3 istiqamətdə tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Birinci əsas istiqamət bu pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqısının əhəmiyyətli hissəsinin dövlət tərəfindən ödənilməsi nəzərdə tutulurdu. İkinci istiqamət fərdi və mikro sahibkarlıq subyektlərinə maliyyə dəstəyinin göstərilməsi
edilməsi nəzərdə tutulurdu. Üçüncü əsas istiqamət isə Dövlət Vergi Xidmətinin də şöbə müdürü Samirə xanım artıq bunu nəzərimizə çatdırdı. Bu vergi sahəsində islahatların həyata keçirilməsi ilə bağlı idi. Birinci istiqamət üzrə sahibkarlara bilirsiniz ki, təsdiq olunan tədbirlər planına uyğun olaraq təxmini 215 milyon manat vəsaitin ödənməsi nəzərdə tutulur və bu səpkidə müxtəlif sahibkarlıq subyektlərində fəaliyyət göstərən 300 min muzlu işçinin bu tədbirlərdən belə deyək yararlanması nəzərdə tutulmuşdu. Artıq mexanizm hazırlanıb və 9 aprel tarixindən başlayaraq sahibkarların məhz bu alt tədbir istiqamətində müraciətlərinin qəbuluna start verilib və bəzi statistik rəqəmləri mən sizin nəzərinizə çatdıra bilərəm. Artıq deməli 20 aprel, bəli, ödənişlər artıq var. 20 aprel tarixinə olan statistikaya biz nəzər salsaq, birinci mərhələ üzrə təxmini 34 milyon manat vəsaitin ödənməsi nəzərdə tutulmuşdur ki, bunun artıq Dövlət Xəzinədarlıq Agentliyi tərəfindən 31,4 milyon vəsaitin köçürülməsi təmin olunubdur. Və birinci hər iki mərhələdə ümumi müraciətlərin sayı təxmini 66,9 min deməli, müraciət sayılır ki, bunun da təxmini 18.260 vergi ödəyicisi, zərər çəkmiş vergi ödəyicisidir ki, maliyyə dəstəyi almaq üçün müraciət edilənlərin sırasındadır. İkinci istiqamət isə sahibkarlardır ki, mikro sahibkarlar və ya fərdi sahibkarlar subyektləridir ki, bu da təxmini 48.659 fərdi sahibkarı təşkil edir. Bu sahibkarların müraciəti çox sadədir. Sahibkarlar öz internet vergi idarəsi üzərindən müraciətlərini İqtisadiyyat Nazirliyində Dövlət Vergi Xidmətinə ünvanlaya bilərlər. Onlar öz vergi idarələrinə daxil olduqları zaman əmək haqqı ödənişləri üzrə xüsusi linkə daxil olmaqla öz müraciətlərini göndərirlər və yaxud əgər fərdi sahibkar və yaxud da mikro sahibkarlıq subyektidirsə, o maliyyə dəstəyi proqramı alt bəndi üzərindən müraciətini göndərir və müraciətlər Dövlət Vergi Xidməti tərəfindən yoxlandıqdan sonra adekvat olaraq onların vergi idarəsinə yaxud ya bildiriş formasında hansısa bir məlumat göndərilir və yaxud SMS vasitəsilə həmin sahibkarların belə deyək, telefon nömrələrinə bildiriş məlumatları göndərilir. İkinci istiqaməti hansı ki, mən sadaladım bu fərdi və mikro sahibkarlıq subyektlərinə dəstək tədbirlərindən yararlanan sahibkarların sayı ilə bağlıdır. Artıq qeyd edeyim ki, mən 20 aprel tarixinə mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsi proqramı çərçivəsində 48.659 vergi ödəyicisindən müraciət daxil olubdu. 45 min müraciət araşdırılaraq təsdiqlənibdi və təsdiq edilmiş müraciətlər üzrə maliyyə həcmi 32,6 milyon manat təşkil edir ki, aprelin 20-sinə də Maliyyə Nazirliyi yanında Dövlət Xəzinədarlıq Agentliyinin xətti ilə artıq 26,7 milyon manat vəsait 35.223 fərdi sahibkarın bank hesabına köçürülmüşdür. Təşəkkür edirik. Davam eləyəcək söhbətimizi. Ölkədə xüsusi karantin rejiminin mayın 4-ünə qədər uzadılması ilə bağlı fermerlərin fəaliyyəti üçün icazə müddəti də artırılıb. Bundan başqa onlara aqrar kreditlərlə də bağlı güzəştlər olacaq. Daha ətraflı Kənd Təsərrüfatı Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vüqar Hüseynov məlumat verəcək. Vüqar müəllim Skype bağlantısında olmalıdır. Salam, Salam Yaqut xanım. Salamlayırıq sizi Vüqar müəllim. Buradan xoş gördük bir daha. Çox sağ olun. Mən də sizi salamlayıram. İşiniz uğurlu olsun. Biz fermerlərin belə deyək, karantin müddətinin uzadılması ilə bağlı fəaliyyətində icazələrin artırılması və aqrar kreditlərdən bağlı, güzəştlərlə bağlı xəbər verdik, amma detalları istəyirik siz açıqlayasınız. Buyurun. Təşəkkür edirəm Yaqut xanım. Bildiyiniz kimi Nazirlər Kabinetinin 4 aprel tarixində qəbul etdiyi qərara əsasən kənd təsərrüfatında və yardımçı təsərrüfatlarda çalışan şəxslərin hərəkətinin tənzimlənməsi qaydaları müəyyənləşib və artıq sizin proqramda da bununla bağlı məlumat vermişik. Fermerlər əgər təsərrüfatı öz rayonu daxilindədirsə, öz kəndi daxilindədirsə, heç bir xüsusi icazə almadan həmin təsərrüfatda gedib fəaliyyətlə məşğul ola bilər, təsərrüfat fəaliyyətindən. Əgər digər bir rayon, kəndin ərazisində yerləşirsə təsərrüfat, bunun üçün ərazi icra nümayəndəsindən xüsusi arayış alaraq həmin kəndə, o cümlədən rayon mərkəzinə gedib sərbəst şəkildə təsərrüfat fəaliyyətində məşğul ola bilər. Və elə fermerlərimiz vardır ki, Yaqut xanım, bu fermerlər özləri bir rayonda yaşasalar da təsərrüfatları digər bir rayonun ərazisindədir. Və bu zaman həmin fermer Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət edir və Dövlət Aqrar İnkişaf Mərkəzindən əgər EKTİS-də, Elektron Kənd Təsərrüfatı İnformasiya Sistemində qeydiyyatı vardırsa,
həmin qeydiyyat əsasında ona müvafiq arayış verilir və fermerlər sərbəst şəkildə digər rayon arasında gedərək təsərrüfatla məşğul olurlar. Və dördüncü kateqoriya fermerlərimiz vardır ki, onlar Bakı, Sumqayıt və Abşeron rayonlarında yaşayırlar, lakin təsərrüfatları bölgələrdədir, konkret hər hansı bir rayon ərazisindədir və o cümlədən indi bizim hazırda olduğumuz Samux rayon ərazisindədir və bu zaman həmin fermerlər Aqrar Xidmətlər Agentliyinə müraciət edirlər. Ekdisdə onların adları varsa, qeydiyyatdan keçiblərsə, onların müvafiq arayışlar verilir. Onlar sərbəst şəkildə təsərrüfatla məşğul olmaq üçün rayona gedə bilirlər. Sadəcə verilən arayışlarda Nazirlər Kabinetinin təsdiq elədiyi formada arayışın son hissəsində fermerlərə icazə müddətində yazılırdı ki, xüsusi karantin rejimi bitənə dək, yəni aprel ayının 21-nə dək bu arayışlar qüvvədədir. Nazirlər Kabineti xüsusi karantin rejiminin müddətini artırdıqdan sonra təbii ki, fermerlərdən çox sayılı suallar daxil oldu, Yaqub xanım. Və fermerlər belə bir sual verirlər ki, məsələn, Samux rayonundaya, mən arayış əsasında Samux rayonuna gəlmişim, artıq mənim arayış müddətim bitibdir. Mən bunun üçün yenidən Bakıya qayıdıb Aqrar Xidmətlər Agentliyinə müraciət etməliyəmmi və yeni arayış alıb gəlməliyəm? Təbii ki, bu suallarla bağlı Kənd Təsərrüfat Nazirinin rəhbəri ilə müəyyən müzakirələr apardı və xüsusi karantin rejiminin tətbiqinə cavabdeh olan qurumlarla danışaraq razılaşdırıldı ki, arayışların müddəti may ayının 4-nə qədər avtomatik olaraq artırılıb. Yəni, bu arayışların elektron hökumət portalındakı icazə müddəti mayın 4-nə qədər uzadılıbdır və fermerlərin əllərində olan arayışlar, istər daimlərdən aldığı arayışlar olsun, istər Aqrar Xidmətlər Agentliyindən aldığı arayışlar olsun və istərsə də ərazi icra nümayəndəliyindən aldığı arayışlar olsun. Onların artıq üzər kağız sənəddə aprelin 21-nə dək qüvvədədir sözü yazılsa da, polis postlarından keçərkən həmin arayışların nömrəsi sistemə vurulur və o sistemdə artıq avtomatik olaraq may ayının 4-nə dək uzadıldığı göstərilir və bununla bağlı fermerlərə bir daha fürsətdən istifadə edərək müraciət edirik ki, siz arayışları yeniləmək üçün Dövlət Aqrar İnkişaf Mərkəzlərinə gəlməyinizə, Aqrar Xidmətlər Agentliyinə gəlməyinizə heç bir ehtiyac yoxdur. Biz bunu arayışların müddətini mayın 4-nə qədər avtomatik olaraq artırmışıq və bununla bağlı artıq dünəndən fermerlərə də məlumat verilibdir. Bir də sizin efirdən istifadə edərək və tamaşaçılarınıza fermerlərə müraciət edərək deyirik ki, rahat şəkildə təsərrüfat fəaliyyətlərini əvvəldən aldıqları arayışlar əsasında davam etdirə bilərlər. Vüqar müəllim, çox qısaca kreditlərlə bağlı da fikrinizi alaq, sonra dərhal xəbərlərə bağlanmalıyıq. Qısa şəkildə xahiş edirəm. Yaqut xanım, artıq mikrokreditlərin verilməsi ilə bağlı Cənab Prezidentin imzaladığı müvafiq sənəncə masasında mexanizm hazırlanıb və yaxın günlərdə həmin mexanizm əsasında APIA ilə müvəkkil, əməkdaşlıq edən müvəkkil banklara müvafiq sənədlər təqdim olunacaq. Mikrokreditlərin maksimal həddi 15 min manatdır, fermerlərə verilir və 3 il müddəti ödəniş müddətidir və maksimum faizi də 12%-dir, Yaqub xanım. Yəni, fermerlər öz kənd təsərrüfatı fəaliyyətlərini maliyyələşdirmək üçün əlavə maliyyə mənbəyi əldə etmiş olurlar bu mexanizmin tətbiq nəticəsində və heç bir girov tələb edilmədən banklar tərəfindən həmin fermerlərə maksimum 15 min manat olmaqla kreditlərin verilməsinə başlanacaq. Ən əsası bununla bağlı da çox sayılı suallar vardır. Fermerlər gələn həftədən başlayaraq öz rayonlarında yerləşən banklara müraciət edib Kənd Təsərrüfat Nazirliyinin xətti ilə ayrılan mikro kreditlər almaq üçün müraciət edə bilərlər. Təşəkkür edirik Vüqar müəllim, minnətdarıq sizə. Mən sizə təşəkkür edirəm, uğurlu efirlər. Belə, ekspres xəbərin vaxtıdır. Xəbərlərdən dərhal sonra burada sizi gözləyirik. ATV qərargaha baxırsınız. Ölkəyə gətiriləcək uşaq qidalarının əlavə dəyər vergəsindən azad olunacağı ilə bağlı təkliflərin gündəmdə olduğu xəbərini verdik. Körpələrimizin bütün sahələrdə qayğıya ehtiyacı var. Bunlardan biri də peyvəndlərlə bağlıdır. Hər nə qədər uşaqlar üçün peyvəndlərin vacib olduğu deyilsə də, hansısa səbəblərdən bəzi valideynlər öz övladlarını bu prosesdən kənarda saxlayırlar. Epidemiyanın yayıldığı bir dönəmdə uşaqların peyvənd olunması nə qədər vacibdir? Əməkdaşımız Yetər Respublika Gigiyena və Epidemiologiya Mərkəzindən birbaşa bağlantıda olmalıdır. Yetər, salam.
Salam Yağut xanım, hər vaxtınız xeyir olsun. Bəli, artıq aprelin 20-sindən başlayan immunlaşdırma həftəsi davam edir. Biz hazırda Respublika Gigiyena və Epidemiologiya Mərkəzindəyik və bu immunlaşdırma həftəsində uşaqların peyvənd olunması proseslərində valideynlərin üzərinə hansı vəzifələr düşür və COVID-19 virusunun yayıldığı bu dövrdə bu peyvəndlər həm də uşaqları belə deyək, həmin virustan mühafizə edəcəkmi? Bütün suallarımızı mərkəzin direktor müavini Afaq Əliyeva cavablandıracaq. Salam Afaq xanım. Salam. Əvvəlcə ondan başlayaq ki, bu immunlaşdırma həftəsi nə vaxta kimi davam edəcək, hansı uşaqlar bu həftədə peyvənd olunacaq? Aydındır. Demək, Avropa immunlaşdırma həftəsi hələ 2006-cı ildən Ümumdünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə bütün Avropa regionu ölkələrində həyata keçirilir. Azərbaycan da bu təşəbbüsə 2007-ci ildən qoşulmuşdur və həmin ildən etibarən hər il aprel ayının son həftəsi Azərbaycanda da Avropa immunlaşdırma həftəsi tədbiri həyata keçirilir. Bu ildə bu tədbir ayın 20-sindən 26-sı tarixə qədər davam edəcək. Bu müddət ərzində bütün peyvəndlərdən kənarda qalan uşaqlar, hər hansı bir səbəbə görə vaxtında peyvəndini almayan, peyvəndlərdən kənarda qalan uşaqlar tibb müəssisələrinə gəlməli və almadığı peyvəndləri almalıdırlar. Və əlbət ki, bu peyvəndlər biz bilirik ki, hal-hazırda pandemiya şəraitində biz yaşayırıq və peyvəndə gələrkən karantin rejimi qaydalarına riayət olunmalıdır. Belə ki, SMS-lə vaxt almalı və bu müddət ərzində uşaqlarını peyvəndə gətirməlidirlər. Tibb müəssisələrinin işçiləri də poliklinikada, tibb müəssisələrində peyvənd otağında tələb olunan rejimi təmin etməklə, dezinfeksiya rejimini tam hazırlıq vəziyyətə gətirərək valideynləri telefonla dəvət etməlidirlər və telefonla öyrənməlidirlər ki, uşaqlarda hər hansı bir hərarət və ya xəstəlik əlaməti varsa, belə uşaqları dəvət eləməyə ehtiyac yoxdur. Tam sağlam uşaqları və eyni zamanda da koronavirus infeksiyası ilə ailənin təmas olmadığı halları varsa, yəni ki, təmas olmayıblarsa, həmin insanları, həmin ailəni, həmin uşağı peyvəndə dəvət eləmək lazımdır. Və əlbət ki, poliklinikalarda tam şərait yaradılıb, yəni poliklinikaların girişlərində filtr təşkil olunub, hər hansı bir valideyn uşağı ilə peyvəndə gəlirsə, onun demək, əlləri işlənməsi üçün dezinfeksiya, spirt tərkibli dezinfeksiya edici preparatlar var, ehtiyac olarsa hərarətin ölçülməsi üçün termometrlər var və əlbət ki, növbəlik burada əsas rol oynayır. Yəni, hissə-hissə sıxlıq yaranmasın deyə, insanlar bir-birinə sıx təmas olmasın deyə onları növbə ilə dəvət eləməlidirlər. 10 nəfərdən çox eyni vaxtda, yəni eyni saata, eyni vaxtda düşən 10 nəfərdən çox insan olmamalıdır və peyvəndə gətirən valideynlər bir nəfər uşaqla peyvəndə gəlməlidir ki, insanların təması bir qədər azalsın, sıxlıq baş verməsin. Və insanlar koronavirusa qarşı da uşaqların və orqanizmini belə deyək də müdafiəyə kökləyəcək. Hal-hazırda biz çalışırıq ki, uşaqlarda immuniteti bütün infeksiyalara qarşı yaradaq. Azərbaycanda hal-hazırda 11 infeksiyaya qarşı peyvənd aparılır və əgər uşaqlar bu infeksiyalara qarşı peyvəndlərin alarlarsa vaxtında, onlarda immunitet yaranarsa, yəni bunların immun səviyyəsi, orqanizmin immunitet səviyyəsi yüksək olar və beləliklə onlar da müəyyən qədər bu xəstəlikdən qorunmuş olarlar. Bu koronavirus infeksiyası biz bilirik ki, hal-hazırda bu xəstəliklə əlaqədar olaraq ayın 4-ünə qədər karantin tədbirləri davam edir ölkədə. Və onu da qeyd edim ki, son günlər bir qədər xəstələnmə halları azalmağa doğru gedir. Əsasən, təmasda olanlar, xəstələrlə təmasda olanlar arasında xəstəlik aşkar olunur. Yəni ki, bayıra çıxmaqdan, uşaqları peyvəndə gətirməkdən qorxmamalıdırlar. Əsas odur ki, maskadan istifadə etsinlər və insanlarla çox çalışıb təmas olmasınlar və yenə deyirəm, o bizim tibb işçiləri yəqin ki, onların düzgün olaraq növbə ilə peyvəndə dəvət etməsini təmin edəcəklər. Və peyvənd yüksək səviyyəli, keyfiyyətli vaksinlər də Azərbaycanda UNICEF xətti ilə gətirilir. Tam təhlükəsiz vaksinlərdir. Ona görə də hesab edirəm ki, və ehtiyat miqdarımız var, yəni vaksinlərimiz var, çalışıb uşaqlarını peyvəndə gətirsinlər. Həm bu həftə ərzində, həm də eyni zamanda planlı qaydada bu vaxtdan etibarən
etibarən çalışsınlar ki, peyvənlər arası intervallar pozulmasın. Uşaqlarını vaxtında peyvəndə gətirsinlər ki, onlarda immunitet yaransın və hər hansı bir epidemiya, pandemiya zamanı onlarda belə bir xəstəliklərə yoluxma baş verməsin. Çox sağ olun, təşəkkür edirəm. Əziz valideynlər, immunlaşdırma həftəsində ümumiyyətlə övladlarınızın peyvənd olunmasında sizin üzərinizə çox ciddi öhdəlik düşür. Xüsusən pandemiyanın olduğu bir dövrdə siz də övladlarınızın immunitetini yüksəltmək üçün meyilli olmalısınız. Yəni, övladlarınızı vaxtında peyvənd olunması üçün poliklinikalara aparmalısınız. Bizdən bu qədər. Yaqut xanım, əlavə sualınız varsa, Fəxr xanıma ünvanlaya bilərəm. Təşəkkür edirik, yetər minnətdarıq. Nabil Həkim, elə dərhal buna münasibət bildirməyinizi istəyirəm. Peyvəndlə bağlı bilirsiniz ki, fikirlər bir mənalı deyil son dönəmlərdə. İndiki vaxtda koronavirusla mübarizə dönəmində isə çox qeyri-peşəkar fikirlərdə bəzən səslənir ki, valideynlər peyvəndən övladlarını uzaq tutmaq istəyirlər ki, bəlkə bizim uşağımıza vurulan peyvənd hər hansı bir təcrübə baxımındandır, bəlkə koronavirusda yoluxmamaq üçün nə isə sınayırlar. Bu cür qeyri-peşəkar fikirləri tez-tez eşidirik, hətta WhatsApp üzərindən göndərilən səslərdə də bunu müşahidə edirik. İstəyirəm, bunu münasibətinizi bildirəsiniz, sonra Hüseyin müəllimlə davam edək. Əlbəttə, bir neçə gün əvvəl də elə verilişlərin birində burada biz sizinlə bu haqda danışdıq ki, peyvəndlərin vurulması, immunizasiya, uşaqların immunizasiyası koronavirusa görə dayandırılmamalıdır. Çünki sonradan koronavirus yoxa çıxandan sonra və yaxud koronavirusla yanaşı biz digər yolxucu infeksiyaların peyda olmasını müşahidə edəcəyik və bu da problemə çevriləcəkdir. İstəyir qızılcı olsun, məxmərək olsun və s. Ona görə də peyvəndlərin edilməsi xüsusi önəm kəsb eləyir. Amma əlbəttə ki, Afaq xanım da çox gözəl qeyd elədi. Müvafiq karantin rejimi tədbirlərinə riayət edərək, müvafiq sanitar gigiyenik tədbirlərə riayət edərək, valideynlər və tibb işçiləri bunu həyata keçirməlidir planlı, mərhəlli şəkildə. Və əlbəttə ki, mütləq peyvəndlərin vurulması və Azərbaycan da bu artıq Sovetlər dövründən də aparılır peyvəndləşmə və müstəqillik dövründə də daha geniş tətbiq olunur. Çox az sayda əslində valideyn və yaxud ailə üzvləri imtina edirlər, çox azdır bizdə digər ölkələrdən müqayisədə. Bəzi ölkələrindən, amma əlbəttə ki, biz istəyərdik ki, tam 100%-lı əhatə olsun. Belə ki, UNICEF-lə əməkdaşlıq, Səhiyyə Nazirliyi, digər müvafiq qurumlar bu istiqamətdə geniş maarifləndirmə iş aparır. Mən sadəcə olaraq fürsətdən istifadə edərək, dünən bu haqda evdə də biz danışırdıq ki, Amerikada işlədiyim dövrdə xəstəxanada, onda bizim balaca uşağın cəmsi 1 yaşı tamam olmuşdu və peyvənd edilməsi üçün pediatra apardıq. Və o pediatr Amerikadakı vaksinasiya cədvəli ilə Azərbaycandakı peyvəndləşmə cədvəli fərqlənir. Və həm də ki, biz ora köçdüyümüzə görə həmin dövrdə müəyyən müddət peyvəndləri edilməmişdir. Və həmin gün yoxlandıqdan sonra heç bir simptomları olmadığı üçün hərarəti və s. həmin gün ərzində 6 peyvənd uşağa vuruldu. Yəni, dalbadal, ardıcıl 6, şpritslə 6 peyvənd vuruldu. Yəni, bu baxımdan peyvəndlərdən qorxmaq mənasız bir şeydir əslində. Çünki peyvəndlər bizi qorumaq üçün nəzərdə tutulubdur. Və məhz peyvəndlərin sayəsində dünyada bir çox infeksiyalar ümumiyyətlə yoxdur, digərləri isə tam nəzarət altındadır. Ona görə peyvəndlərdən əksinə çəkinmək yox, stimullaşdırmaq lazımdır. Üstə gəl, bir məsələni də qeyd edim. Bu peyvəndlərin edilməsi eyni zamanda paralel olaraq ana südü ilə qidalanma ciddi şəkildə təmin olunmalıdır. Xüsusilə beləcə uşaqlarda tövsiyə odur ki, 6 ayına qədər yalnız müstəsna olaraq ana südü ilə qidalandırılsın uşaqlar və koronavirus pandemiyası ona heç bir təsir eləmir. İdeal şəkildə 2 yaşına qədər ana südü almalıdır körpələr, amma 6 ayından sonra əlavə nəsə də qoşmaq olar. Evdəki qidalardan yavaş-yavaş əlavələr vermək olar. Və bununla bağlı mən xatırladım ki, Səhiyyə Nazirliyi və Səhiyyə Nazirliyinin İctimai Səhiyyə İslahatlar Mərkəzi indi pandemiya dövründə Instagram və Facebook səhifələrindən analar üçün, gələcək analar üçün, hamilə qadınlar üçün və körpə uşaqları olan ailələr üçün xüsusi maarifləndirmə videoları və təlimləri və seminarları təşkil edir. Mən tövsiyə edərdim ki, yararlansınlar. Təşəkkür edirik, Nabil Həkim. Hüseyin müəllim, iki istiqamətdən danışdıq və mən istəyirəm üçüncü istiqamətə keçək, hansı ki, vergi güzəşləri ilə bağlı. Hansı sahələrə aid ediləcək və necə tətbiq olunacaq, bunu açıqlayaq.
Yaqut xanım, əslində üçüncü istiqamət, həm bir, həm iki, həm də üçüncü istiqamətin hazırlanması təbii ki, müəyyən zaman çərçivəsində həyata keçirilib və bu zaman müddətində cənab prezidentin sərəncamında qeyd olunan işçi qrup, məhz iqtisadi bloku təmsil edən işçi qrup tərəfindən yalnız dövlət qurumlarının nümayəndələri ilə deyil, eyni zamanda Sahibkarlar Konfederasiyasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin xətti ilə müxtəlif növ sahibkar asosiasiyalarının iştirakı ilə bu təkliflər hazırlanıb. Yəni, bu təkliflərdə heç kimin geridə qalmaması və heç bir aktivliyin, heç bir tədbirin kənarda qalmaması prinsipləri çox ciddi şəkildə qorunubdur. İki istiqamət, hansı ki bu muzlu işçilərin əmək haqqının ödənilməsi və fərdi sahibkarlara maliyyə dəstəyinin göstərilməsi tədbirləri, təbii ki, bunlar daha operativ və qısa müddətli dövr üçün sahibkarların ziyanının minimallaşdırılması istiqamətində atılan addımlar sırasındadır. Xüsusilə mən vurğulamaq istəyirəm muzlu işçilərin əmək haqqının ödənilməsi. Bilirsiniz ki, biz sahibkarlıq subyektlərinin və müəssisələrin o xərclər strukturuna nəzər salsaq, burada əmək haqqı kifayət qədər xərc tələb eləyən maddə sırasındadır və bu əmək haqqının bizdə əsas meyar nazirliyi olaraq müəyyən olunmuş, ölkə üzrə müəyyən olunmuş əsas meyar orta aylıq əmək haqqı çərçivəsində bu məbləğin ödənilməsidir. Bilirsiniz ki, 2020-ci ilin statistikasına baxsaq, ilk 3 ayında orta aylıq əmək haqqı təxmini 712 manat məbləğindədir və müəssisələrdə fəaliyyət göstərən bu 300 min hansı ki biz muzlu işçi qeyd edirik ki, yararlanacaq bu tədbirlərdən və böyük əhəmiyyətli hissə əmək haqqı ödəniləcək. Burada əsas maksimal hədd məhz orta aylıq əmək haqqının miqdarıdır ki, bu həddə qədər olan bütün muzlu işçilərin əmək haqqısı dövlət dəstəyi tədbiri nəticəsində ödəniləcəkdir. Digər istiqamət daha çox orta müddətli, yəni post pandemiya və pandemiya dövründən sonrakı, karantin dövründən belə deyək, sonrakı mərhələni əhatə edir. Bu mərhələdə təbii ki, iqtisadi artımın və iqtisadi aktivliyin təmin olunması və sahibkarlıq subyektlərində bərpa prosesinin getdiyi dövrdə onlara maliyyə dəstəyi və vergi güzəştlərinin tətbiqi ilə bağlı məsələlərdir. Artıq vergi xidməti tərəfindən səsləndirildi bəzi istiqamətlər. Bu xüsusilə vergi qanunvericiliyi çərçivəsində və sosial sığorta qanunvericiliyi çərçivəsində həyata keçirilən islahatları əhatə edir. Birinci istiqamət məhz vergi qanunvericiliyində və sosial sığorta istiqamətində tədbirlər paketi artıq işçi qrup tərəfindən hazırlanıb, müzakirə olunub və aidiyyatı üzrə yuxarı strukturlara təsdiq üçün təqdim olunmuşdur və burada əsas istiqamətlərdən biri məhz təkliflər paketində koronavirus pandemiyasından daha çox əziyyət çəkən sahələrdə bir il müddətinə 2020-ci ilin 1 yanvar tarixindən başlayaraq əmlak və torpaq vergisindən tam azad olmanın tətbiq olunması ilə bağlıdır. Bu sahələr hansı sahələrdir? Bu pandemiyadan daha çox zərər çəkən sahələrdir. Xüsusilə yerləşdirmə vasitələri hesab olunan mehmanxana, otel və mehmanxana tipli ictimai iaşə obyektləridir. Tur operator və turagent fəaliyyəti ilə məşğul olanlardır. İctimai iaşə fəaliyyəti ilə məşğul olan sahələrdir. Avtomobil nəqliyyatı vasitələri ilə ölkə daxili sərnişin daşıma fəaliyyəti ilə məşğul olan sahələrdir. O cümlədən sifarişlər üzrə malların, yeməklərin, ərzaq və qeyri-ərzaq mallarının satıcılarının deməli alıcılara daşınması və çatdırılması xidmətlərini əhatə edir. Və ikinci əsas istiqamətlərdən biri təkliflər paketində nəzərdə tutulan müxtəlif vergi rejimlərində çalışan vergi ödəyicilər üçün vergi güzəştlərinin tətbiqi ilə bağlıdır. Bu istiqamətdə əsas islahatlar mənfəət və gəlir vergisi rejimində çalışan sahibkarlıq subyektlərində mənfəət və yaxud da gəlirin 75%-nin vergidən azad olunması ilə bağlıdır. Digər bir istiqamət artıq bu sahələri sayarkən mən xüsusilə qeyd elədim. Bu, ictimai iaşə və nəqliyyat sektorunda, sərnişin daşıma sektorunda fəaliyyət göstərən deməli sahibkarlıq subyektlərinə 50% vergi güzəştinin tətbiq olunması ilə bağlıdır. Siz bilirsiniz ki, hal-hazırda sahə üzrə vergi dərəcəsinin məbləği ictimai iaşə sektorunda bu təxmini 8% təşkil edir. Sərnişin daşımada taksi xidməti istisna olmaqla hər oturacağa görə bu təxmini 1 manat 80 qəpik məbləğində vəsaitdir. Sərnişin daşıma yenə də taksi fəaliyyətinə hər nəqliyyat vasitəsi üçün təxmini 9 manat məbləğində vəsait ödənilir və bu paket daxilində bu təkliflər qəbul edildikdən sonra bunların tam olaraq 50% azaldılması, yəni 4% adekvat olaraq 90 qəpik və 4 manat 50 qəpik məbləğində güzəştlərin verilməsi nəzərdə tutulur. Üçüncü istiqamət koronavirusun təsir etdiyi sahələrdə
fəaliyyət göstərən vergi ödəyiciləri üçün digər güzəştlərin tətbiqi nəzərdə tutulur. Bu güzəştlər sırasında xüsusilə fiziki şəxslərin daşınmaz əmlakının icarəsi üzrə ödəmə mənbəyindən tutulan vergi dərəcəsinin 14%-dən təxmini 7%-ə qədər azaldılması nəzərdə tutulmuşdur. Bir il müddətinə cari vergi ödəmələrindən və cari vergi ödəmələri ilə bağlı araşların verilməsindən azad olunma nəzərdə tutulmuşdur. Və təbii ki, digər bir istiqamət vacib istiqamətlərdən biridir. Bilirsiniz ki, mikro sahibkarlara vergi güzəştlərinin tətbiqi ilə bağlıdır. Bu vergi güzəştlərində əsas nəzərdə tutulan belə deyək, islahatlar sadələşdirilmiş vergi üzrə 50% güzəştin verilməsidir. Bu vergi dərəcəsi bilirsiniz ki, hal-hazırda mövcud qanunvericilikdən 2% dərəcəsində tətbiq olunur və növbəti islahatlar paketində bunun 1%-ə qədər azaldılması nəzərdə tutulan tədbirlər sırasındadır. İkinci istiqamət 2020-ci ilin birinci və ikinci rübü üzrə sadələşdirilmiş vergi hesabatının və mənfəət gəlir və əmlak vergiləri üzrə hesabatların verilməsi və hesablanmış verginin büdcəyə ödənilməsinə cari ilin sentyabr ayının 1-nə dək vergi tətilinin deməli həyata keçirilməsi nəzərdə tutulmuşdur. Eyni zamanda artıq siz çıxışınızda da qeyd elədiniz, bu idxal sahəsində vergi güzəştlərinin tətbiqi ilə bağlıdır. Bilirsiniz ki, hal-hazırda zəruri tibbi avadanlıqlar və tibbi aksesuarlar, o cümlədən əhalinin ərzaq ehtiyaclarının təmin olunması istiqamətində təxirə salınmaz tədbirlər həyata keçirilir və bax bu məhsulların qıtlığının aradan qaldırılması, ərzaq təhlükəsizliyinin təmin olunması məqsədi ilə növbəti dövrlərdə həm uşaq qidalarının vergidən, ƏDV-dən 18% ƏDV-dən azad olunması, eyni zamanda da pandemiya dövrü ərzində tibbi avadanlıqların 18% vergidən, ƏDV-dən azad olunması islahatlar paketində əks olunan məsələdir. Ölkəyə gələn bəzi ərzaqlar da daxildir. Bəzi ərzaqlar da bəli bura daxildir və digər bir istiqamət, bu da çox mühüm istiqamətlərdən biri sayıla bilər. Bu sosial sığorta yükünün yüngülləşdirilməsi istiqamətində həyata keçirilən tədbirlərdir. Siz bilirsiniz ki, artıq 2019-cu il ərzində cənab prezidentin sosial islahatlar paketi çərçivəsində sentyabr ayının 1-dən artıq Azərbaycanda minimum əmək haqqı 250 manat məbləğində hesablanır. Və təbii ki, bu 250 manatlıq minimum əmək haqqının tətbiqi eyni zamanda sosial sığorta ödəmələrində də müəyyən artımlarla demək şərtləndi və 250 manat məbləğin bilirsiniz ki, minimum əmək haqqının müəyyən faizi dərəcəsində sosial sığorta ödəmələri ilə fəaliyyət göstərən sahibkarlıq subyektləri mövcuddur. Növbəti mərhələdə hazırlanan islahatlar paketində bu istiqamətdə iki ardıcıl tədbirin görülməsi nəzərdə tutulur. Birinci tədbir məcburi dövlət sığorta haqqının 1 aprel tarixindən, 2020-ci il tarixindən minimum aylıq əmək haqqının xüsusilə tikinti və ticarət sahələrində 25%, digər sahələrdə 15% miqdarında tətbiqinin belə deyək, nəzərdə tutulur. İkinci istiqaməti isə artıq bu orta müddətli dövrü əhatə edəcək bir islahat paketidir. Burada eyni deməli yanaşma məcburi dövlət sosial sığorta haqqının 2021-ci ilin 1 yanvar tarixindən 2026-cı ilin 1 yanvar tarixinə qədər minimum aylıq əmək haqqının tikinti sahəsi üzrə 50%-i, digər sahələrdə isə 25% miqdarında olmaqla hesablanması və təbii ki, regionlar üzrə də differensiallaşmış məbləğin tətbiqi nəzərdə tutulur. Hüseyin müəllim, qısaca bir məqamda soruşum, sonra yenə söhbətimizi davam eləyəcək. Əmlak və torpaq vergisi ilə bağlı otelçilik fəaliyyəti, tur operatorlarına bağlı səsləndirdiniz. Teatr və kinolar binaları ilə bağlı. Çünki onların da fəaliyyəti bu dönəmdə dayanıb. Bəli, bu sahədə fəaliyyət göstərən sahibkarlıq subyektləri də təbii ki, bu sferaya daxildir. Ümumiyyətlə, tədbirlər planının içərisində və bu meyarların müəyyənləşdirilməsində əsas meyar olaraq məhz sosial izolyasiya tədbirləri nəticəsində bilavasitə ziyan görmüş sahibkarlıq subyektlərinə bu məsələlərin tətbiqi nəzərdə tutulur və bu paket çərçivəsində elə bir sahibkar kənarda qalmayacaq ki, bu pandemiya dövründə müəyyən zərərlərə məruz qalsın və dövlət dəstəyindən yararlanmasın. Təşəkkür edirik, Hüseyin, minnətdarıq. Fransada koronavirus qurbanlarının sayı 20.000-i ötüb. Son günlər xəstələrin sayında 2.000-dən çox artım var. Ölkədə 114.000-dən çox koronavirus xəstəsi var. Fransa prezidenti bildirib ki, Fransadakı dini obyektlər mayın 11-dən karantin rejimi ləğv edildikdən sonra da açılmayacaq. Yazın sonuna qədər kütləvi dini tədbirlər olmayacaq. Fransadakı vəziyyətlə bağlı orada yaşayan soydaşımız Mehri Quliyevadan xəbər alacaq. Mehri xanım Skype bağlantısında olmalıdır. Salamlayırıq sizi Mehri xanım. Salam, xoş gördük.
Hoş gördük. Necəsiz Fransa'da bugün vəziyyət necədir və biz Fransa prezidentinin belə deyək, dini məkanların hələ uzun müddət bağlı qalacağı ilə bağlı bəyanatını oxuyuruq saytlar üzərindən. Oradakı vəziyyətlə bağlı bizə məlumat verin. Əlbəttə ki, burada vəziyyət siz dediyiniz kimidir, nəinki dini məkanlar, ümumiyyətlə 11 maydan başlayaraq, demək olar ki, bütün kütləvi mədəni tədbirlər iyulun ortasına qədər, ən azı iyulun ortasına qədər başlanmayacaq. Bəli, bu açıqlamanı sonuncu dəfə dövlət başçısı Emmanuel Macron 13 apreldə elan etmişdi. Fransa'da hal-hazırda bildiğiniz kimi vəziyyət ciddi olarak kalır. Yani göstericilerde değişiklikler var elbette ki. Ama yoluxma sayı hala da artmadadır hal-hazırda. Fransa'da 118 minə yaxın yoluxma halı qeydə alınıb. Yani 2000'den çok yoluxma bir gün ərzində baş verib. Ölü sayılarında da hal-hazırda artmalar devam edir. 21 minə qədərə yaxın artık ölü sayı var. Bunlardan yarısından çoxu xəstəxanalarda baş verir. Təəssüf ki, qocalar evlərində də çox ölü sayıları var. Yalnız say göstəricilərində müsbət tərəfə dəyişiklik ancaq xəstəxanaya qəbul olunanlardadır. Azalmalar baş verir. 30 minə qədər xəstəxanalarda indiyə qədər xəstə var. Və reanimasiyalar artıq ikinci həftədir ki, reanimasiya şöbələrində də xəstələrin sayı azalmağa başlayıb. Cüzi də olsa, yəni hər gün 10-20 nəfər azalmağa başlayıb. 39 minə qədər də sağalma halları var. Əlbəttə ki, dövlətin məqsədi 11 mayda artıq karantin rejimindən çıxmaqdır. Bu, əlbəttə ki, mütləq deyil. 13 aprel Emmanuel Macronun çıxışından sonra əlbəttə ki, ertəsi gün bütün nazirlər çıxış etməyə başladılar və onlar əlbəttə ki, bu karantin rejimindən çıxmasının çox mərhələlərlə və tədricən olacağını indiyə qədər deyirlər. Hal-hazırda bütün nazirlər karantindən çıxma planı hazırlayıb və bugün sabah bu yaxın günlərdə prezidentə təqdim edəcəklər və ondan sonra təsdiqlənəndən sonra əhaliyə açıqlanacaq. Əlbəttə ki, bu tamamilə dediyim kimi tədricən baş verəcək. Məsələn, məktəblər hamısı birdən-birə açılmayacaq. Hal-hazırda 12 milyona qədər şagird Fransa'da evlərindədir. Birdən-birə 12 milyon şagird dərsə başlaya bilməz əlbəttə ki, tədricən az yaşlı şagirdlər əvvəlcə başlayacaq dərsə. Az yaşlı çünki beləcə onların valideynləri də işlərinə başlaya biləcəklər. Ondan sonra ayın sonuna qədər tədricən böyük yaşlı kolej, lisey şagirdləri dərslərinə başlaya biləcəklər. Təşəkkür edirəm. Əlbəttə ki, bütün... Təşəkkür edirəm Meydi xanım sizə. Minnətdarıq. Çox sağ olun. Davam edirik. Hüseyin müəllim, mən istəyirəm ki, tamaşaçı suallarından səsləndirim. Çünki onlar sizin danışdığınız ayrı-ayrı məsələlərlə bağlı öz vəziyyətlərinə uyğun olar sualları yazıblar. 9542 nömrəli abunəçimiz yazır ki, mən stomatoloji klinikada həkim stomatoloq işləyirəm. Sahibkaram 3 nəfər muzlu işçim var. Onların əmək haqları dövlət tərəfindən qarşılanacaq mı? Əlbəttə ki, Yaqut xanım, mən artıq qeyd elədiyim kimi dövlət tərəfindən qarşılanan sahib, belə deyək, ziyanın qarşılanan sahibkarlıq subyektləri xüsusilə sosial izolyasiya tədbirləri nəticəsində öz fəaliyyətlərini dayandıran sahələrdir. Və bu sahələr Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq olunubdur ki, bu sahələrə də aid olan məsələləri artıq bir sadaladıq. Bu nəqliyyat sektorudur, turizm sektoru, xüsusilə turoperator, turagentlik sektorları, ictimai iaşə sektorudur ki, bunlar bilavasitə fəaliyyətlərini tamamilə dayandırmış fəaliyyət sahələrdir. Amma digər sahələr ki, hansılar ki, bu dövr ərzində öz normal fəaliyyətlərini davam etdiriblər, təbii ki, bu fəaliyyət sahələrinə qısa müddətli dövr üçün deyil, uzun müddətli dövrdə vergi islahatları sahəsində tətbiq olunan güzəştlərdən yararlana biləcəklər. Amma qısa müddətli dövrdə əgər fəaliyyətləri tamamilə həyata keçirilibsə, təbii ki, bu sferaya düşməyən fəaliyyət sahələri hesab oluna bilər. Aydındır, təşəkkürlər. Nabil Həkim, yenə koronavirusla bağlı səslənən bəyanatlara geri qayıtmaq istəyirəm. Bir çox ölkələrdə biraz əvvəl Fransaya da bağlantıda səsləndirdilər ki, biz karantindən çox mərhələli şəkildə çıxmalıyıq. Hələ uzun müddət bir çox məkanlar bağlı qalacaq. Bu haqda qərar da var.
Və eyni zamanda bir çox ölkələr koronavirusun ikinci dalğası ilə mübarizəyə hazırlaşırlar. Ona doğru addımlar atdılar. İkinci dalğanın gəlməsi ilə bağlı, buna mübarizə ilə bağlı hər hansı fikriniz varsa buyurun biz eşidək və tamaşaçılar da dinləsinlər ki, necə davranmalıdırlar. Əslində çox mürəkkəb bir məsələdir və sualın özü də çox çətindir. Ona görə ki, birincisi, bu virus çox yenidir. Onun özünü necə aparacağı heç kimə hələ tam şəkildə bəlli deyil. İkinci bir məsələ, tibb işçisi olaraq özüm və eyni zamanda dinləyicilər də müşahidə edirlər, oxuyurlar, bilirlər, izləyirlər. Belə ki, biz sübutlara arxalanırıq. Yəni, əgər nəyinsə sübutu varsa, deməli, araşdırılıb, sübuta yetirilib və ona inanmalıyıq. Bu baxımdan sübut ondan ibarətdir ki, bütün tədqiqatlarda virusun mutasiyaya uğradığı göstərilir. Artıq 20 dəfə, 20 müxtəlif növü aşkarlanır, ştammı, belə deyək bu virusun. Bu da o deməkdir ki, ya peyvəndin əldə edilməsi mürəkkəb olacaq, çətin olacaqdır. Digər tərəfdən, dərmanların nə dərəcədə təsiri haqqında biz erkən məlumat əldə edə biləcəyik. İlkin olaraq aprelin sonuna demişdilər, indi deyirlər mayın sonu, bəlkə dərmanların effektivliyi sübuta yetirilə-yetirilməyə. İndi təəssüf ki, Amerikadan aldığımız ən son məlumat bugün göstərir ki, o malariyaya qarşı istifadə olunan dərmanın effektivliyi sübuta yetirilmədi. Düzdür, hələ ilkin nəticədir, amma təəssüf ki, ölümün qarşısını alınmağa təsir göstərməyibdir hal-hazırda. Düzdür, hələ nə Amerika, nə digər ölkələr geri çəkilmirlər onun istifadəsini, çünki ilkin nəticədir. Digər bir məsələ odur ki, biz öz davranışımıza artıq yiyələnməliyik. Yəni, davranışımız sosial məsafə, maskalardan istifadə və sanitar gigiyenik normalar. Və belə deyə həyat tərzimizə çevrilməlidir. Bu çox vacibdir, amma bununla yanaşı biz sağlamlığımızı mütləq qorumalıyıq ki, evdə qalmaqla az hərəkətliyimiz və s. digər xəstəliklərimizin inkişafına və fəsadlaşmasına gətirib çıxarmasın. Təşəkkür edirik. Hüseyin müəllim, mən bərbər və taksi sürücülərinə, güzəşlərlə bağlı bir daha soruşmaq istəyirəm. Çünki 89-85 sayılı abunəçimiz də yazıb ki, taksi şirkətində çalışırdım. Karantinə görə bizə evdə oturun deyiblər, iş yerindən bilmək istəyirik ki, bizim şirkətin işçiləri də ödəniş əldə edə biləcəklərmi? Buna qısaca cavab verin. Əlbəttə, artıq vergi güzəştləri ilə bağlı biz istiqamətləri sadaladıq. Bu istiqamətlərdən məhz biri də sabit qəbz və fərqlənmə nişanı ilə fəaliyyət göstərən vergi subyektlərində sosial sığorta yükünün yüngülləşdirilməsi istiqamətində tədbirlərin həyata keçirilməsidir və bu prosedurlar əgər qəbul olunarsa, bu məqsədlə məcburi dövlət sosial sığorta haqqı ödənişlərində də sabit qəbzin tətbiq olunması nəzərdə tutulur. Bunu sadə bir misalın üzərindən mən sizə çatdıra bilərəm. Məsələn, əgər biz götürsək ki, Bakı şəhər fərdi qaydada bərbər fəaliyyəti ilə məşğul olan şəxslər hazırda 30 manat vergi ödəyirlər və təbii ki, minimum əmək haqqının müəyyən misli həcmində də 62 manat 50 qəpik məbləğində sosial sığorta ödəyirlər və beləliklə onların vergi yükü və sosial sığorta yükü təxmin 92 manat 50 qəpik məbləğində formalaşır və tədbirlər paketi çərçivəsində bu sosial yükün, vergi yükünün 30 manat məbləğində saxlanılması və sosial sığorta yükünün təxmini 15 manat məbləğində sabit qəbz formasında tətbiqi nəticəsində bu yük təxmini 45 manata qədər azalacaq və bu da ümumilikdə onların vergi və sosial sığorta yükünün təxmini 48% məbləğində azaldılması ilə nəticələnəcək. İkinci istiqamət taksi ilə bağlı artıq qeyd elədiniz. Bunu da bir misal üzərindən izah eləmək mümkündür. Məsələn, Bakı şəhərində taksi fəaliyyəti ilə məşğul olan şəxslər hazırda 18 manat vergi və 62,5 manat, yəni təxmini 63 manata yaxın sosial sığorta deməli haqqı ödəyirlər və onların cəmi vergi yükü təxmini 81 manat məbləğində eləyir və dəyişikliklərdən sonra və bu paket çərçivəsində 9 manat verginin ödənilməsi sürücülər tərəfindən reallaşdırılacaq, 30 manat isə sosial sığorta yükünün ödənilməsi və ümumilikdə vergi yükü təxmini 39 manata qədər azalacaq və bu da ümumilikdə təxmini 52% onların vergi yükündə azalma ilə nəticələnəcək ki, bu da onların gəlirlərinin öz yığımlarına və digər istiqamətlərə yönləndirilməsini təmin edəcək. Təşəkkür edirik Hüseyin müəllim, sizə gəldiyinizə görə və tamaşaçılarımızın suallarınızı cavablandırdığınıza görə minnətdarıq, sağ olun.
Yaponiyada koronavirustan ölənlərin sayında artım olub. İndiyə qədər gündoğan ölkə bu barədə o qədər də həyəcanlı görünmürdü. Yoluxma sayında da artım var. Daha ətraflı Yaponiya-Azərbaycan Əməkdaşlıq Assosiasiyasının sədri Əlibəy Məmmədov xəbər verəcək. Əlibəy müəllim Skype bağlantısında olmalıdır. Salamlayırıq sizi buradan. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Əlibəy müəllim. Yaponiyadakı durum necədir və belə deyək, izolyasiya qaydalarına necə əməl edirsiniz? Bu barədə eşitmək istəyirik. Təşəkkür edirəm. İcazə verin sizə Yaponiyada olan son məlumatla bağlı məlumat verim. Ümumiyyətlə, bugün, aprel ayının 22-sində olan son məlumatlara görə Yaponiyada koronavirusa yoluxanların sayı 11.894 nəfərdir ki, bunlardan 232 nəfərinin vəziyyəti olduqca ağırdır. 294 nəfər isə təəssüflər olsun ki, həyatını itirmişdir. Yaponiyalı mütəxəssislərin fikrinə görə, konkret desəm, mənim özümün də doktorantura təhsilini aldığım Hokkaido Universitetinin professoru Nishiura'nın son hesablamalarına görə, əgər Yaponiyada ciddi tədbirlər görülməzsə, 60 gün ərzində Yaponiyada koronavirusa yoluxan və vəziyyəti həddindən artıq ağır olan xəstələrin sayı 850 min nəfəri ötəcək. Bu insanlardan 650 min nəfəri 65 yaşdan yuxarı olacaq. 15-64 yaşlar arasında isə 200 min nəfər olacaq. Və bildiyiniz kimi, koronavirusa yoluxan və vəziyyəti ağır olan insanlarda 49% ölüm halı müşahidə olunduğuna görə, Yaponiyada 850 min insanın ağır vəziyyətə düşəcəyi halda 400 min nəfərdən çox insanın həyatını itirəcəyi gözlənilir. Əgər təbii ki, ciddi tədbirlər görülməsə, əlbəttə Yaponiyada hal-hazırda ciddi tədbirlər görülür. Aprel ayının 7-sində ölkənin baş naziri Abe 7 prefekturada, vəziyyətin daha da ağır olduğu 7 prefekturada fövqəladə vəziyyət elan etdi. Lakin bu fövqəladə vəziyyət elan olunan prefekturalardan digər daha sabit olan prefekturalar insan axınının həddindən artıq artmasına gətirib çıxardı ki, kənar prefekturalarda böyük narazılığa səbəb oldu və insanlarda yoluxma halları artmağa başladı. Buna görə də hökumət aprel ayının 16-sında 7 prefekturadan bütün ölkə üzrə, yəni 47 prefekturaya fövqəladə vəziyyəti elan etdi və may ayının 6-sına kimi fövqəladə vəziyyət davam edəcək. Sadəcə, mütəxəssislərin hesablamalarına görə, may ayının 6-sına kimi də artım davam edəcəyinə görə, belə düşünüldüyünə görə, çox güman ki, fövqəladə vəziyyət daha da uzadılacaq. Eyni zamanda, Əlbə, Yaponiya hal-hazırda 70... Bəli, bəli, buyurun. Əlbəy müəllim, Azərbaycanlılar arasında yoluxma faktı var mı? Bu barədə məlumatınız var mı? Azərbaycanlılar, bilirsiniz, Yaponiyada rəsmi məlumatlara görə 161 nəfər Azərbaycanlı yaşayır. Mən dünən son olaraq Azərbaycanın Yaponiyada olan Fövqəladə Vəsəlahiyyətli Səfirliyi ilə əlaqə saxladım. Son məlumatlara görə Yaponiyada yaşayan Azərbaycanlılar arasında yoluxma halı hələ ki qeydə alınmamışdır. Bu haqda rəsmi bir məlumat yoxdur. Əlbəy müəllim, Tokyoda keçiriləcək olimpiyadanın təxirə salınmasına əhalinin münasibəti necədir? Bilirsiniz, insan faktoru burada daha əsas götürülür. Əlbəttə ki, iqtisadi fəsadlar həddindən artıq böyükdür. Mən sizə bir məsələni nəzərinizə çatdırım. Bir il bildiyiniz kimi təxirə salındı Tokyo Olimpiyadası və bu Yaponiya iqtisadiyyatı üçün 5 milyard 959 milyon 440 min Amerika Birləşmiş Ştatlarına baha başa gəldi. Əgər təxirə salınsaydı, bu 41 milyard 990 milyondan artıq olacaqdı iqtisadi zərəri. Əlbəttə, Yaponiyada bir çox idmançılar arasında da böyük narazılıqlara səbəb oldu. Çünki yaş həddi məsələsi var. Amma hər kəs bunu normal qarşıladı. Çünki insan faktoru burada əsasdır. Hər şeydən vacib insanların həyatının qorunmasıdır. Ona görə də çox normal yanaşıldı. Və mən bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bilirsiniz, Yaponiya dünyada bəlkə də force major hallara, vəziyyətlərə dünyada ən hazır olan ölkədir. Bu millət bəlkə də bu vəziyyətlərə ən hazır olan millətdir. Çünki hətta 2-ci dünya müharibəsindən sonrakı vəziyyətə də baxsaq, təkcə son 30 ildə təbii fəlakətlərə baxsaq, tsunamilər, zəlzələlər, Fukushima atom elektrik stansiyasında baş verən fəlakətdən sonra, bilirsiniz, ölənlərin sayı hər dəfə 10 minlərlə olur, minlərlə olur. Amma siz bu insanlarda bir dəfə də olsun bir göz yaşı görməyəcəksiniz, narahatlıq görməyəcəksiniz. Hər zaman çalışırlar, vuruşurlar ki, vəziyyətə nəzarət etsinlər, həlli yoluna tapsınlar. Təşəkkür edirik, Əlbəy müəllim, özünüzü qoruyun, çox sağ olun. Sağ olun. Studiyamızın
yeni qonağı var. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədrinin müavini Fuad Hüseynov bizimlədir. Fuad müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Fuad müəllim, ilk olaraq elə məcburi köçkünlərə müavinatların ödənilməsi ilə bağlı sizdən soruşmaq istəyirəm. Prosesə başlanılıb, bundan bağlı çoxlu suallar alırıq. Eyni zamanda da 190 manatlıq müavinatdan məcburi köçkünlər arasında kimlər yararlana bilməz? Bax, bununla bağlı da açıqlama verin, çünki mütəmadi olaraq bizə yazırlar. Minnətdaram. İlk öncə sizi və hörmətli tamaşaçı auditoriyasını salamlayıram və yaratdığınız fürsətə görə bir daha təşəkkürümü bildirirəm. O ki, qaldı sizin qaldığınız suallarla bağlı. Məlumat üçün bildirim ki, vahid aylıq müavinat ölkəmizin müəyyən prezidenti 2017-ci il 23 yanvar tarixində 12.06 sayılı fərmanla tənzimlənir və vahid aylıq müavinatın verilməsinə dair qaydalar isə 23 yanvar 2017-ci il Nazirlər Kabinetinin qərarlarına uyğun olaraq həyata keçirilir və hal-hazırda 500 minə yaxın məcburi köçkün soydaşlarımız vahid aylıq müavinatdan bəhrələnir və onlardan böyük əksəriyyəti 400 deməli 15 minə yaxın insan 60 manat məbləğində vahid aylıq müavinat alır. O ki qaldı fərdi qaydada sayğacların quraşdırılması mümkün olmayan, təbii qazla təchiz olunmayan sıx müvəqqəti kompakt məskunlaşma yerlərində faktiki yaşayan məcburi köçkünlərə gəldikdə isə onlar 33 manat məbləğində vahid aylıq müavinat alır və onların istehlak etdikləri kommunal xidmətlər xərcləri dövlət büdcəsi vəsaiti hesabına mərkəzləşdirilmiş qaydada deməli həyata keçirilir və xüsusi karantin rejimində vahid aylıq müavinətin verilməsi ilə bağlı heç bir yubanmaya, heç bir gecikməyə yol verilməmiş. Artıq ötən həftə Dövlət Komitəsi tərəfindən bununla bağlı Maliyyə Nazirliyinə sifariş göndərilmiş və demək olar ki, artıq məcburi köçkün soydaşlarımızın kart hesablarına vahid aylıq müavinətin ödənilməsi prosesi yekunlaşdırılır. Təşəkkür edirik Fuad müəllim. Və o ki qaldı ikinci sualınıza. Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş deməli, tədbirlər planında işsiz kimi qeydiyyatı alınmış, gəliri olmayan və pandemiya nəticəsində iş yerlərinə məhrum olunmuş insanlara bir dəfəlik ödəmə ilə bağlı, yəni kompensasiya ilə bağlı bu qaydalar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi şəxsləri tərəfindən istər televiziyada, istər mətbuatda bununla bağlı qaydalara tam aydınlıq gətirilmiş, izahat işləri aparılmışdır. Bununla bağlı həm də ki, Nazirliyin portalında bütün bu məlumatlar əks olunub. Onu da qeyd etmək istəyərdim ki, dövlətdən hər hansı bir sosial ödəniş alan, buna həm təqaüdlər, pensiyalar, ünvanlı sosial yardımlar, aid müavinatlar aiddir. Həmin şəxslərə bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmuyor. Tutulmuyor. Təşəkkür edirik Fuad müəllim. Mən sizə bir tamaşaçı sualda səsləndirmək istəyirəm. 3567 nömrəli abunəçimiz yazır ki, karantin rejiminin uzadılması yataqxanada yaşayan məcburi köçkünlərin yeni inşa olunan komplekslərə köçülməsi prosesini təxirə sala bilərmi? Xeyr, yəni xüsusi karantin rejimi olduğuna baxmayaraq tikinti işlərində heç bir yubanma yoxdur. Tikinti işləri əlbəttə ki, Nazirlər Komiteti yanında yaradılmış operativ qərargahın tövsiyələrinə, qərarlarına, təlimatlarına uyğun olaraq işlər aparılır, davam etdirilir və ölkə prezidentinin tapşırığı ilə inşallah ilin sonuna dək 7000-ə yaxın məcburi köçkün soydaşımızın, məcburi köçkün ailələrinin mənzil məişət şəraitinin yaxşılaşdırılması nəzərdə tutulur. Onu da bildirmək istəyərdim ki, hal-hazırda ölkəmizin müxtəlif şəhər və rayonlarında 11 yeni qəsəbənin hündür mərtəbəli binalardan ibarət yaşayış komplekslərinin inşası davam etdirilir və inşallah bütün bu işlər ölkəmizin ali rəhbərliyinin tapşırığına uyğun olaraq vaxtlı-vaxtında həyata keçiriləcəkdir. Təşəkkür edirik Fuad müəllim. Nabilə Həkim tamaşaçı sualı var. 6871 nömrəli abunəçi yazır. Son günlər ağciyərimdə ağrılar hiss edirəm. Boğuluram. Əvvəl heç vaxt belə olmayıb. Virustan şübhələnə bilərəmmi?
Yalnız sırf belə boğulma hissləri virusa dəlalət etmir. Çünki nə öskürəyi varsa, nə hərarəti olubsa bu yaxınlarda böyük ehtimalla onunla bağlı deyil. Mən tövsiyə edərdim ki, indi yaşını bilmirik müraciət edən dinləyicinin və cinsini. Ona görə yaxşı olar ki, həkimlə məsləhətləşsin öz poliklinikasını və yaxud ailə həkimi ilə yaşına uyğun olaraq ürək damar problemi və yaxud deməli, bu nevrostiniya, nevroz kimi məsələlər də mümkündür. Yəni, onları daha dərindən araşdırmaq üçün. 77-84 nömrəli abunəçi yazır, sualım həkimədir, 3 gündür qızdırmam düşmür, öskürürəm, məndə virusa yoluxma əlaməti ola bilərmi? Bu, əslində, şübhələri artırır, yəni risk, ehtimal var və eyni zamanda koronavirus özünü yoxlama o proqramında da məhz bu 3 və digər əlavə yanaşı simptomlara görə yoxlama aparılır. Ona görə tövsiyə odur ki, 103, 1542 və ya 1542 nömrələrinə zəng edərək tibb işçiləri ilə danışsın həmin dinləyici və bu simptomlarını qeyd etdikdən sonra yəqin ki, onun koronavirusa yoluxmasını təsdiq və ya inkar edilməsi üçün müvafiq test aparılar. Təşəkkür edirəm, Abiləkim. Koronavirusdan ən çox ziyan çəkən, 45 min qurban verən və yoluxma sayına görə də günlərdir siyahıda lider olan Amerika Birləşmiş Ştatlarında insanların gündəlik həyat tərzi dəyişib. Onlar vaxtlarının çoxunu gigiyena qaydalarına həsr edirlər. Həmvətənimiz Elman Kərimovun ATV qərargah üçün göndərdiyi videoya baxaq. Salam hər kəsə. Bugün Amerikan Cənub Ştatı olan Floridadan, Tampa şəhərindən sizlər üçün Ərzaq dükanlarındakı vəziyyətlə bağlı video sujet hazırlayacağım. Arxamda gördüyünüz Walmart ticarət mərkəzidir və Walmart mağazalar şəbəkəsi Amerikanın ən böyük ərzaq mağazalar şəbəkələrindən biridir və mən hal-hazırda içərdən son koronavirusla bağlı Tampada son vəziyyəti, insanların alışverişlə bağlı son vəziyyətini sizlərə izah edəcəm. Qeyd edim ki, marketlərdə əvvəlki ilk zamandakı boşluqlar yoxdur və eyni zamanda da panika yoxdur. Artıq bütün piştaxtalar doludur və insanlar da ehtiyac yarandığı zaman, lazım olduğu zaman yalnız marketə gəlir. O əvvəlki o panika, kütləvi bazarlıq müşahidə olunur. Amma bunun yanaşı qeyd edeyim ki, arxamda gördüyünüz kimi hələ də bir çox piştaxtalar, xüsusilə də təmizlik və gigiyenik vasitəsi olan piştaxtalar boşdur. Görünür ki, istehsalatçılar hələ də insanların tələbatını ödəmək iqtidarında deyil. Dedim ki, karantin iş vaxtlarında əgər ki, un və makaron məmulatları bütünlüklə boş idisa, indi bütün növ un və makaron məmulatlarını marketlərin piştaxtalarından tapmaq mümkündür. Amma bu bolluğu biz nədənsə ət məhsullarında görə bilmirik. Hələ ki, o panika, bəlkə də insanların hamısının evdə olması, karantin insanları ət məhsullarına cəmləşdirib və insanlar demək olar ki, bütün piştaxtaları boşaldırlar və hələ də piştaxtalar dolmaq bilmir. Ümumilikdə bildirmək olar ki, insanlar arasında əhval-ruhiyyə ilk vaxtlar kimi o panik, o belə qeyri-müəyyənlik deyil. Əksinə, insanlar artıq ümidlidirlər və bunun tezliklə, tez bir zamanda bitəcəyinə böyük inamları vardır.
Bunun da yanaşı Amerika dövləti də eyni zamanda insanlara məsələn əhval ruhiyyələrini qaldırmaq üçün və qismən də olsa sosial problemlərini həll etmək üçün artıq bir dəfəlik ödənişlər etmişdir ayın 15-dən, aprel ayın 15-dən etibarən və insanlar artıq o ödənişləri almışdır. Kobud formada desək, iki böyük, iki uşaqlı ailə təxminən $3,400 birbaşa ödəniş almışdır. Sizler için Walmart Tampa'dan ben Elman Kerimov idim. Növbəti videolarda, növbəti xülasələrdə görüşənə qədər. Hələlik, özünüzə yaxşı baxın. Elman Kərimova buradan təşəkkür edirik. Amerika marketlərində dezinfeksiya məhsullarının belə deyə, yoxluğunun şahidi olduq. Yeri gəlmişkən, Fuad müəllim, bununla bağlı da müraciətlər var. Soruşmaq istəyirəm, məcburi köçkünlərin yerləşdiyi yataqxanalarda və ümumiyyətlə yeni yaşayış komplekslərində dezinfeksiya işləri aparılırmı? Teşekkür ederim sualınıza göre. İlk önce bildirmek istiyorum ki bugünler yani xüsusi karantin rejiminde kaçkınların ve mecburi köçkünlerin işleri üzere Dövlət Komitəsi öz fəaliyyətini ölkə başçısının bu sayede olan kararlarına, tələblərinə, Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın təlimatlarına ve Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə uygun olarak tənzimləyir. Məhdud sayda olsa da rəhbər işçilər və zəruri hesab olunan əməkdaşlar işə cəlb olunmaqla bu fəaliyyət tənzimlənir və əlbəttə ki həm Dövlət Komitəsinin balansında olan, mənzil fondunda olan 110 qəsəbədə və hündür mərtəbəli binalardan ibarət yaşayış komplekslərində profilaktik və işlər aparılır, dezinfeksiya işləri aparılır. Artıq bütün qəsəbələrdə iki dəfə tam olarak dezinfeksiya işləri aparılıb və tövsiyələrə uyğun olarak bu işlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur. O ki, qaldı məcburi köçkünlərin sıx məskunlar kompakt məskunlaşma obyektlerinde, yataqxanalarda, məktəblərdə, uşaq bağçalarında, sanatoriyalarda məskunlaşan məcburi köçkünlərə həmin obyektlərdə aparılan dezinfeksiya, profilaktik işlər Dövlət Komitəsinin yerli şəhər və rayon icra hakimiyyətləri, onların nəzdində fəaliyyət göstərən kommunal təsərrüfat departamentları Təbib Səhiyyə Nazirliyi ilə birgə əməkdaşlıq şəraitində həyata keçirilir. Fuad müəllim, tamaşaçı sualını səsləndirmək istəyirəm. Xalidə Hüseynova Füzuli rayonundan məcburi köçkünəm. Bakı sakini olan biri ilə ailə qurmuşam. Bundan sonra çörək pulum kəsilib, mən nə etməliyəm? Minnətdaram suala görə bir daha qeyd etmək istəyərdim ki, vaid aylıq müavinətin verilməsinə dair qaydalar Azərbaycan Respublikası Nazirlər Kabinetinin 24 yanvar 2017-ci il qərarı ilə təsdiqlənmiş həmin qaydalara uyğun həyata keçirilir və düzdür, Dövlət Komitəsi tərəfindən ümumiyyətlə qərarın bəndləri hal-hazırda bir daha təhlil edilir. Ola bilsin bununla bağlı yeni təkliflər təqdim olunacaq hökumətimizə. Amma hal-hazırda yəni mövcud qanunvericilə uyğun olaraq həmin şəxsə, həmin vətəndaş əfsələr olsun ki, vaid aylıq müavinət ala bilməz. Ala bilməyəcək. 10-21 nömrəli abunəçimiz yazır. Ağcabədirdə məcburi köçkün kimi məskunlaşmışam. Komitə sədrinin qəbuluna düşmək istəyirəm. Yeri gəlmişkən, Fuad müəllim, qəbul günləri yəqin ki, bu xüsusi karantin dönəmində təxirə salınıb. Ümumiyyətlə, bunu necə tənzimləməyi düşünürsünüz? Necə tənzimlənir? Məlumat üçün bildirim ki, xüsusi karantin rejimində yəni fiziki təmasın məhdudlaşdırılması məqsədi ilə Dövlət Komitəsi virtual qəbullara əlbəttə ki, virtual qəbullara keçib və dövlət qurumlarından ilk olaraq belə bir canlı bağlantı vasitəsilə vətəndaşların qəbulunu həyata keçirir. Hər gün, hər iş günü həm Dövlət Komitəsinin rəhbərliyi, sədri, müavinləri, aparat rəhbəri, müvafiq şöbə müdürləri vətəndaşlarımızın virtual olaraq, yəni müasir rabitə, kommunikasiya vasitələrindən istifadə edərək canlı bağlantısını həyata keçirir. Məcburi köçkün soydaşlarımızı maraqlandıran məsələlər həssaslıqla, diqqətlə dinlənilir. Mümkün
olan təqdirdə onların problemlərinin həlli ilə bağlı, təxirə salınmaz tədbirlərin görülməsi ilə bağlı göstərişlər verilir. Bəziləri isə daha sonra təhlil olunur və məcburi köçkün soydaşlarımıza bununla bağlı əlavə izahatlar verilir. Onu da qeyd etmək istəyərdim ki, Dövlət Komitəsinin nəzdində İlk dəfə olaraq virtual qəbul otağı layihəsinə start verilib. Yəni, Dövlət Komitəsinin sosial şəbəkəsi, Facebook səhifəsi nəzdində belə bir virtual qəbul otağı layihəsi. Facebook üzərindən, yəni, qoşula bilərlər. Qoşula bilər və artıq bugünə dək 4 dəfə Dövlət Komitəsinin virtual qəbul otağı canlı yayımda məcburi köçkün soydaşlarımızın maraqlandırılığı suallara cavab verib. Hər dəfə, hər canlı bağlantı da 200-250 nəfər məcburi köçkün soydaşlarımızın məsələlərinə onunla bağlı izahat verir. Və köçkünlər də rəylər bölümündə öz suallarını, onları maraqlandıran məsələləri ünvanlaya bilərlər. Təşəkkür edirik Fuad müəllim. Nabil müəllim, çox qısa şəkildə sağollaşırıq. Sadəcə olaraq 45-62 nömrəli abunəçi soruşur ki, bu cür gözəl və təmiz havada virus olmaz, çölə çıxa bilərəmi? Ona qısaca cavab verin, sağollaşaq. Prinsipcə, əgər icazə alırsa, icazə ilə çıxa bilər və mağazaya gedirsə və yaxud tibb müəssisəsinə və yaxud digər icazəli səbəblər istifadə edərək əlbəttə ki, çıxıb, onun 2 saatı var və həm havadan havaya da nəfəs ala bilər, eyni zamanda müvafiq işlərini görə bilər yol üstü. Təşəkkür edirik, çox sağ olun. Buyurun, Fatma. Əgər icazə versə, son olaraq, buyurun. İngilislər deyir, last but not least. Son olsa da, yəni, heç də digər məsələdən az əhəmiyyət kəsb etmir. Yaqud xanım, sizə ATV qərargaha və sizin simanızda bu günlər fədakarlıqla gecələrini gündüzlərinə qatan hər bir həmvətənimizə, o cümlədən bizim tibb işçilərinə, hüquq mühafizə orqanlarına, əskərlərimizə, digər sahələrdə çalışan hər bir həmvətənlərimizə minnətdarım. Təşəkkür edirik Fuad müəllim, minnətdarıq hər birinizə. Belə qərargaha bugün ayrılan vaxt başa çatdı. Ölkənin xüsusi karantin rejimində olduğunu unutmayın və qaydaları pozmayın. Qaydalar bizi qorumaq üçün qoyulub. Cəzalar da hamıya aiddir. Dövlət başçısı koronavirus infeksiyasının yayılmasının qarşısının alınması üçün tətbiq olunan xüsusi karantin rejimi qaydalarını pozduğuna görə İsmailının icra başçısı Nahid Bağırova töhmət verdi. Bu fotoda görəcəyiniz şəxslər isə xüsusi karantin rejimində Lənkəranda Bürcəli kəndində bir kafedə toplaşdığına görə saxlanılıb. Kafenin sahibi Həsən Salayev və Lənkəran sakini olan 5 nəfər polis şöbəsinə gətirilərək barələrində protokol tərtib olunub və cərmələniblər. Sağlamlığımızı qoruyaq və məsuliyyətimizi artıraq. Çünki məsuliyyətsizliyimiz tək özümüzə yox, ətrafımıza da ziyan vurar. Salamat qalın.